Şair müəllim, elə yeri gəlmişkən cənab prezidentə də təqdim olundu o hərbi təyyarə. Onun gücü, imkanları nə qədərdir bax o təyyarənin? O müasir təyyarələrin belə deyək ki, o necə adlanır? Qırıcıdır o. O belə deyək çox məqsədli bir təyyarədir. Yəni cürbəcür çox məqsədli o deməkdir ki, cürbəcür funksiyalar daşıya bilir. Və bu təyyarə müasir təyyarələrin belə deyək siniflərinə aid olan təyyarədir. Azərbaycan istehsalıdır. Yox, Azərbaycan istehsalı deyil. Çin, Pakistan istehsalıdır, birgə istehsalıdır. Sadəcə Azərbaycan Pakistandan bunu belə deyək alıb və mən deyim ki, Pakistanla bunun bu sahədə bizim əməkdaşlığımız artıq 20 ildən çoxdur. Ondan əvvəl biz elə 10 il bundan əvvəl Pakistandan o tipli təyyarələrin təlim forması, təlim təyyarələri almışdıq və artıq bizim Amma pilotlarımız... Amma bu hücum təyyarəsidir. Yox, bu döyüş təyyarəsidir. Döyüş təyyarəsidir. Yəni, təlim təyyarələri biz almışdıq. 9 dənə artıq bizim pilotlarımız həmən o təyyarələri idarə etmək üçün peşəkar heyətimiz var və bu heyət hazırlanandan sonra artıq biz o təyyarələri alıb orada bizim peşəkar pilotlarımızın idarə etilməsinə verə bilərik və belə olduğu halda məsələn tutaq ki Ukraynada bugün F-16-lar haqqında danışırlar ancaq deyirlər ki cəmi 6 pilot hazırlaya biliblər. Niyə? Ona görə ki pilot hazırlamaq üçün illər lazımdır. Aha. Və biz bu belə deyək ki 10 il bundan əvvəl alan təlim təyyarələrdə artıq bizim pilotlarımızı illərdir hazırlayırıq. Aha, bu təyyarələri bizim öz pilotlarımız idarə eləyə bilirlər. Bəli, bəli, idarə eləyirlər və mən deyim ki, bu təyyarə sadəcə qısaca bir məlumat verim ki, 200 kilometr radiusunda hədəfi görə bilir, yer üstü və hava hədəflərinə qarşı belə deyək döyüşə bilir və bütün istər hava-hava, istər hava-yer raketlərindən bu təyyarədən istifadə etmək olur və bu təyyarə özünün sinifində olan təyyarələrdən ən ucuz əmələ gələn və bunun istismarı zamanı o biri təyyarələrə baxanda eyni belə deyək müasirlikdə ən ucuz belə deyək o istismarı zamanı xərc tələb ən az xərc tələb edən təyyarələrdir. Bununla bağlı bizim hərbi texniki əməkdaşlıqla bağlı və bizim başqa ölkələrdən hansıdırsa silahların alması ilə bağlı mən fikrimi demişdim. Yəni Azərbaycanda çox peşəkar heyət var hər bir sahədə. O peşəkar heyət dünyada ən optimal Azərbaycana uyğun olan təyyarələr və yaxud hər hansı bir hərbi təyinatlı istər texnika olsun, istər silah olsun, istər toplar olsun, istər raket yayım vasitələr olsun. Onlar bunu çox belə dəqiqliklə və çox böyük tələbkarlıqla buna yanaşırlar, belə demək olarsa. Məsələn, tutaq ki, 2-ci Qarabağ savaşdan öncə ermənilər Su-30 yeni təyyarələr göstərdilər, hətta belə deyək ki, paradda da nümayiş etdilər və s. Ancaq o tutaq ki, o təyyarələrin Dağlıq Qarabağın belə deyək o döyüş ərazisində istifadəsi mümkün deyil. Ona görə ki, onların radiusu daha genişdir və onların sürəti və s. onları orada istifadə etməyə imkan vermir. Və onlar orada istifadə də olunmadı. Nə olsun ki, ancaq Azərbaycan dövləti alan təyyarələr, onlar bizim öz coğrafiyamıza uyğundur. Coğrafiyamıza uyğundur, reliefimizə uyğundur və burada tam şəkildə Azərbaycanın o hərbi hava qüvvələri və təyyarələrin qarşısında qoyulan tapşırığı yerinə yetirə biləcək bir təyyarədir. Bu təyyarədən bizdə neçə dənədir? No, indi bu saatdə hər halda o siyahini, yəni prinsip cəhətdən o haqda adətən bu məlumat gizli məlumatdır, neçə təyyarədir və s. Ona görə də istənilən halda orada, var bizdə bu təyyarələr var və Azərbaycanın, Azərbaycan dövlətinin, Azərbaycan ərazilərimizin təhlükəsizliyinin təminatı üçündür. Təbii ki, sonra da bilirsiniz ki, o keçmiş Sovyet və s. təyyarələrin artıq istismar müddəti başa çatır və onları yeniləmək üçün əlbəttə bu təyyarələr də
Azərbaycanın hərbi hava qüvvələrini gücləndirmək üçün və hava məkanını qorumaq üçün yəni yetərli qədər öz tapşırığını yerinə yetirmək durumundadır.